siz xəbərlərə 100% təbii doğma çay Azər çayının baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram, xoş gördüyü dəyərli izləyicilər. Ukrayna böhranı ətrafında yaranmış vəziyyət artıq həll ediləcəyini mərhələyə yaxınlaşır. Bəzi dünya dövlətlərinin bu böhrana münasibətdə tutduğu mövqe də tədricən aydınlaşmağa başlayır və böy ehtimalla qarşıduran tərəflər arasında qüvvələr nisbəti dəqiqləşdikcə Ukrayna böhranı ilə baş verə biləcək hadisələrin mümkün istiqamətləri də aydınlaşmış olacaq. Hazırda Amerika və Avropa birləşəsi arasında Ukrayna böhranına münasibətdə kəskin ziddiyyətlər mövcuddur. Avropa Birliyi Ukrayna hərbi-siyasi poligonunda Amerika və NATO-nun Rusiyanın qarşıdurmasına passiv dəstək mövqeyindən yanaşır. Avropa Birliyinin Ukrayna ucdatından Rusiyanın qarşıdurmaya cəlb olunmaqdan yayınmağa çalışdığı müşahidə olunur. Maraqlıdır ki, Avropa Birliyinin son açıqlamasında da Bu qurumun qarşıduran tərəflər arasında manevr eləməyə çalışdığı açıq-aça nəzərə çarpır. Belə ki, Avropa Birliyi Ukraynaya qarşı hərbi müdaxilə ehtimalı ilə bağlı Rusiyaya lehinə bəzi ciddi sanksiyalar hazırlayır. Ancaq həmin sanksiyalar təbii qaz sektorunu, o cümlədən də Şimal axını 2 layihəsini hədəfə almayacaq. Göründüyü kimi, Avropa Birliyi ikibaşlı oyun oynayır. İlkin növbədə Rusiyanın enerji resursları ilə bağlı öz maraqlarının toxunulmazlığını təmin etməyə çalışır. Halbuki Amerika Avropa Birliyindən İsrail ilə Şimal axını 2 layihəsindən imtina olunmasını tələb edir və bu qurum hələlik inadçarlığı ilə ağ evin tələblərindən yan keçməyə üstünlük verir. Avropa Birliyindən fərqli olaraq, Amerika Ukraynanın hərbi potensialı güzləndirməyə yönəlik addımları ilə diqqət çəkir. Belə ki, son günlərdə Amerikanın hərbi nəqliyyat təyyarələrinin Ukrayna hava limanlarına enməsi intensivləşib. Amerika Rusiyanın hərbi müdaxilə ehtimalına ciddi yanaşaraq Ukraynaya hərbi texnika daşımaqda davam edir və Ağevin bu dəstəyi indiki qəliz vəziyyətdə Ukrayna üçün böyük əhəmiyyət daşıyır. Eyni zamanda Amerikanın ön yaxın strateji müttəfiiqi olan b Britaniyada bu prosesdə Ağ Evə fəal şəkildə dəstək verir. Hər halda rəsmi London bir tərəfdən Ukrayna böhranına münasibətdə siyasi manevrlərlə kifayətlənmir. Yəni böyük Britaniya yanında Ukraynaya hərbi texnika göndərdiyi barədə ciddi məlumatlar mövcuddur. Maraqlıdır ki, Rusiya əleyhinə beynəlxalq kampaniyaya artıq Yaponiyada qoşulmaq qərarına gəlib. Rəsmi Tokyo Rusiyanın Ukrayna siyasətini sərt şəkildə tənqid edib. Yaponiyanın baş naziri hətta bəyan eləyib ki, Rusiya Ukraynaya hücum eləyərsə, rəsmi Tokyo buna olduqca sərt cavab verəcək. O öz sözlərinə ona da əlavə eləyib ki, Yaponiya Ukraynanı qorumaq üçün tərəfdaşları ilə əməkdaşlıq edəcək. Hətta Yaponiyanın belə qarşıdurmaya qatılması Proseslərin bütün dünya üçün təhlükəli istiqamətlər almasından xəbər verir. Çünki Yaponiya adətən beynəlxalq hərbi-siyasi qarşıdurmalardan mümkün qədər kənarda qalmağa üstünlük verən dövlət sayılır. Rusiyanın ərazi mübahisələri olan Yaponiyanın belə məs indi fəallaşması, Kremlin aqressiv davranacağı təqdirdə olduqca ciddi beynəlxalq problemlərə tuş gələ biləcəyinin əlamətidir. Digər tərəfdən bütün müşahidələr onu göstərir ki, Ukraynaya qarşı hərbi müdaxilə ehtimalı heç də boşna narahatlıqdan qaynaqlanmır. Amerika, Böy Britaniya, Kanada və s. digər Qərb ölkələri artıq Ukraynadakı diplomatik təmsilçilərinin evakuasiyasına başlayıblar. Eyni zamanda Qərb ölkələri öz vətəndaşlarına savaşın tezliklə başlamaya ehtimalı və real həyati təhlükə ilə bağlı daha tezis -tez xəbərdarlıq eləməyə diqqət çəkirlər. Hətta Ukraynaya hərbi müdaxilə eliyəcəyi gözlənən Rusiyanın da öz diplomatlarını bu qonşu ölkədən çəkməyə başlaması, Kremlin hərbi qüvvələri ön plana çıxarmağa hazırlaşması kimi yozulur. Ancaq bütün bu qarışıq situasiyada yalnız bir ölkənin, Almaniyanın Ukraynada olan diplomatlarına və vətəndaşlarına elə də ciddi təhlükənin olmadığını düşünmək mümkündür. Belə ki, Almaniya hökuməti Ukraynaya hərbi yardım göstərməkdən rəsmi imtina eləyib. Rəsmi Berlin bir tərəfdən Ukraynaya silah satmır, digər tərəfdən isə rəsmi Kiyevə hərbi texnika ilə dəstək verən ölkələr üçün öz hava məkanını qapatdı. Bəzi rəsmi Berlinin bu gözlənilməz davranışına Ukrayna xarici işlər naziri Dimitri Kuleba sərt reaksiya verib. Almaniyanın Ukraynaya silah satmaması və tədarük edən ölkələrlə də öz hava sahəsini bağlamasını Ukrayna xalqı 10 illiklər boyu unutmayacaq. Maraqlıdır ki, Məs Ukraynaya silah satılması məsələsi son vaxtlara qədər siyasi-iqtisadi tərəfdaşlıq münasibətləri ən yüksək səviyyədə olan Türkiyə və Rusiya arasında ciddi narazılıq yaradıb. Belə ki, Rusiya siyasi dairələri rəsmi Ankaranı Ukraynaya bayraqdar TB2 pualları satmaqda suçluyor. Kremlə yaxın siyasi dairələr hesab eləyirlər ki, rəsmi Ankaranın Ukraynaya dəstəkləyici münasibəti və bu ölkəyə silah satması Rusiyanın tərəfdaşlığına köl cəzalandır. Ancaq Rusiya siyasi dairələri nəzərə almaq istəmirlər ki, rəsmi Ankaranın Kremlinlə tərəfdaşlıq münasibətləri olduğu kimi Ukraynada da iqtisadi ticarət maraqları mövcuddur. Digər tərəfdən Rusiya indiyə qədər Türkiyənin düşmənlərinə silah satıcısından heç vaq imtina eləmiyib. Xüsusilə də PKK, PYD terror qruplaşması hazırda Rusiyadan alınmış silahlarla Türkiyə ordusuna qarşı vurur. Kremlin PKK, PYD-yə silah satması Rusiyanın beynaxaq terrorizmi dəstəkləməsi anlamına gəlir və Kreml Türkiyəni ittiham eləməkdən öncə ilk növbədə bu məsələyə aydınlıq gətirməlidir. Türkiyə isə rəsmi müqaviləylə dünya dövlətlərindən birinə Ukraynaya bayraqlar TB 2 pualları satıb üstəlik Ukrayna Türkiyənin rəsmi müqavilə ilə Bayraqlar TB 2 pəhaları satdığı 16 ölçülərin yalnız biridir. Ən əsasısa bu Rusiyanın terrorçulara gizli yollarla silah satmasından fərqli olaraq beynəlxalq hüquq normaları çərçivəsində reallaşdırılıb. Digər tərəfdən Türkiyə hansı dövlətə silah satacağını Rusiyanın razılaşdırmaqa da qətiyən borclu deyil. Hansı dövlət beynəlxalq hüquq normaları çərçivəsində silahın alınmasında müştəri rolunda çıxış edərsə Türkiyə də öz maraqlarına uyğun olaraq hərbi texnikanı satmaq hüququna sahibdir. Aslında Rusiyanın öz də dəfələrlə bu məsələ ilə bağlı rəsmi mövqeyini bildirib. Məsələ ondadır ki, Rusiyanın xarici işlər naziri Sergey Lavrov və bu qurumun mətbuat xidmətinin rəhbəri Maria Zaharova bir müddət öncə bu ölkənin istənilən dövlətə silah satmaq səlahiyyətlərinin olduğunu bəyan etmişdi. İndi belə çıxır ki, Kremlin belə səlahiyyətləri Rusiyaya aid eləyir və Türkiyənin də Rusiya kimi öz istehsalı olan silahları satmaq səlahiyyətlərinə sahib olduğundan xəbərsizdir. Kremləmdən bu məsələdə Türkiyədən narazı qalması olduqca məntiqsizdir. Böyük ehtimalla Kremldə Türkiyənin istehsal etdiyi bayraqlar TB2 puallarından ciddi şəkildə qorxurlar. Çünki amin puallar 2-ci Qarabağ savaşında Rusiya silahlarına da qalib gəldi. Nəticədə bu biabördçülükdən sonra Rusiyanın hərbi sənaye kompleksi beynəlxalq silah bazarında öz mövqelərini tədricən itirməyə başladı. Ola bilsin ki, Kremlində Ukraynaya qarşı hərbi müdaxilə eləyəcəyi təqdirdə bayraqdar TB2 puallarının Rus hərbi texnikasına sarsıdıcı zərbələr vura biləcəyindən narahatdılar. Bəranlaşılır ki, Rusiya Bayraqdar TB2 puallarının Ukraynanın savaşın nəticələrinə təsir göstərə biləcəyini istisna eləmir və bu səbəbdən narahat olmaqla yanaşı, Ukraynaya bu strateji zərbə silahlarını satan Türkiyədən ciddi şəkildə narazıdır. Donbasdaşı Birləşmiş Qüvvələr əməliyyatının komandanı general leytnanant Aleksandr Pavliyuk hesab eləyir ki, Rusiyanın Ukraynaya hücumu fevralın 20-sində başlayə bilər. Bu tarix bizi narahat eləyir. Fevralın 20-si Rusiya-Belarus birgə təlimlərinin son günüdür və Rusiya bu təlimdən bəhanə kimi istifadə eləyərək Belarusa çoxlu sayda hərbi cisim və silah-sursat ötürüb. Pavliyuk eyni zamanda yeni Ukrayna torpaqlarını ələ keçirmək cəhdinin çox ağır olacağını vəd edib. Onun sözünə görə Ukrayna çəkbiyadi. Rusiya qoşunlarının əsas hücum istiqamətini hesablasa, düşmən çox böyük itkilər verəcək və bundan sonra hücum dayandırıla bilər. Ukrayna hazırda Rusiyanın təcavüzünü dəf etməyə fəal şəkildə hazırlaşır. Hərbi birlərlə birlikdə ölkəni qoruyacaq ərazi müdafiə bölmələri yaradılıb. Söhbət bütün Ukrayna üzrə 100 minlərdən çox könüllüdən gəlir. General hesab eləyir ki, Kremlin ölkənin hərbi və sənaye potensialına maksimum ziyan vurmaq üçün zərbələrini ölkənin cənub-şərqində cəmləşdirəcək, həmçinin onu Qara dənizdən kəsməyə çalışacaq. Ruslar şərqdə təkcə Donetsk və Luqanskla kifayətlənməyəcək. Xəbərləri 100% təbii doğmaçay, Azərçay təqdim etdi.